2020-ci il Azərbaycan tarixinə zəfər ili kimi həkk olundu. Ermənistanın 30 ilə yaxın davam edən işğalçılıq siyasətinə son qoyuldu. Azərbaycanın tarixi torpaqları olan Qarabağ və ətraf rayonlar öz həqiqi sahiblərinə qaytarıldı. Əslində isə bu, Azərbaycanın son 200 illik tarixində mənfur işğalçı Ermənistan və onun ordusu üzərində ilk şanlı qələbəsi idi. Bu qələbənin memarı isə Müzəffər Ali Başkomandan və şanlı Azərbaycan ordusu olub. Bu zəfər 30 ildən bəri millətin ürəyinə yığılmış ağrı acını çıxaran, xalqın qəddini düzəldən Xocalı, Umudlu, Qaradağlı, Malibəyli bir çox kəndlərdə, bütün kəndlərdə demək olar ki, baş vermiş qırğınların hamısının cavabı olan parlaq bir qələbə idi. Əslində bu, dünya həm də dünya müharibə tarixində ədalətli bir müharibədir. Bir xalqın nəhayət bütün vədlərin boş olduğunu anlayaraq öz gücünün öz torpaqlarını qaytarmaq savaşı oldu və bu bir örnəkdir əslində. Qazanılan qələbə Ali Başkomandan İlham Əliyevin uğurlu diplomatiyasının müasir standartlara cavab verən ordu quruculuğu siyasətinin nəticəsi idi. Azərbaycan tarixinə qızıl hərflərlə yazılan bu şanlı səhifə xalqın kimliyini, dövlətin gücünü, nüfuzunu dünyaya bəyan etdi. Bu qələbə xalqımızın gələcəyinə elə bir təməl yaratdı ki, onun üzərində Azərbaycan dövləti daim inkişaf edəcək, zənginləşəcək, dünya dövlətləri sırasında ön yerlərdən birini tutacaq. Bu qələbə 30 il başı əyilmiş halda gəzən xalqımızın qürurunu, mənliyini özünə qaytardı. Müharibənin nəticələri haqqında geniş danışmaq üçün müəyyən bir vaxt da keçməlidir. İnsanlar hələ elə bil ki, tam dərk də eləyə bilmirlər, nə baş verib. Onun üçün də görünür, biraz vaxt keçməlidir. Ümumiyyətlə, biraz insanın o yetkinləşməsi lazımdır. Amma çox böyük hadisə oldu, çox böyük hadisə oldu və müharibə odalovdur, müharibə ayrılıqdır, müharibə acıdır, ağrıdır. Amma müharibə həm də bütün dünyada həmişə irəliyə doğru bir addım olub. Deyək ki, 2-ci dünya müharibəsindən Amerika super dövlət kimi çıxdı. 2-ci dünya müharibəsindən əsiri dağılmış xaraba bir ölkə nüvə silahı ilə çıxdı. Görürsünüzmü? Almanya dağıldı. Almanya super ölkə idi. Almanya dağıldı, iki yerə bölündü. Amma onlar da həmişə inanırdılar ki, yenə birləşəcəklər. Yenə hər şey əvvəlki kimi olacaq və görürsünüz onların ki də bir təxminən 20 il çəkdi və birləşdilər. Biz də həmişə düşünürdük ki, biz bu vətənimizi yenə birləşdirəcəyik. Yenə qayıdacağıq öz torpaqlarımıza. Düzdür, çətin olacaq, asan olmayacaq. Yəni, bir salamat bir yer tapmırsan o torpaqlarda. Amma yenidən quracaq da biz, sıfırdan başlayacaq. Bəlkə daha geniş imkanlar yaranacaq bu halda. Yeni şəhərlər yaranacaq. Yəni, əvvəl bir aqrar kənd idi deyək həmin sahələr, amma indi bizim onu böyük şəhərlərə çevirmək imkanı var. Azərbaycanın ərazisində, böyük xəritəsində böyük şəhərlər yaranacaq. Mən belə baxıram. Bu qələbə həm də iqtidar xalq birliyinin, bütövlükdə ölkədə siyasi birliyin nəticəsində oldu. Bütün sülhsevər bəşəriyyət Azərbaycanın apardığı vətən müharibəsinin ədalətliyinə inandı və onu dəstəklədi. Çünki 30 ildən artıq müddətdə işğal altında olan torpaqlarımızın azad edilməsi, ərazi bütövlüyümüzün bərpası nəinki Azərbaycanın, həm də Cənubi Qafqazın inkişafına töhfədir.